Tovuzda əhalinin sayı artıb. 2024-cü ilin yanvar ayına olan statistik məlumatatə əsasən, ötən illə müqayisədə rayon əhalisinin sayı 0.5% çoxalaraq 176.700 nəfərə çatır ki, onun da 20%-dən çoxu şəhər, 79%-dən çoxu isə kənddə yaşayanlardır. Rayonda əvvəlki illərə nisbətən boşanmaların sayında da azalma müşahidə olunur. Bu barədə televiziyamıza Tovuz Statistika İdarəsinin rəisi Niyazet Tagiyev daha ətraflı məlumat verib. Toz rayonunda iki məlumatlara görə 2023-cü ildə Toz rayonunun əhalisəsi 0.5% artaraq 176700 nəfər olmuşdur. 2023-cü ilin yanvar-dekabr aylarında rayon ərazisində rayon əhalisindən 2214 nəfər uşaq doğulmuş. Bütün yaşlar üzrə ölənlərin sayı 1225 nəfər olmuşdur. Qozlu rayonunda əhalinin 20.5% şəhərdə, 79.5% kəndlərdə yaşayır. 2023-cü ilin yekunlarına əsasən, rayon qeydiyyat şöbəsi tərəfindən 1107 nəfər nişab qeydə alınmış, 371 nəfər boşanma qeydə alınmışdır. Onda 2023-cü ilin yekununa görə 87 vahid boşanma azalmışdır. Cəbran Əskəparala, Rüfət Tağıyev səs Tovuz